İyunun 4-də Azərbaycan-Türkiyə yüksək səviyyəli hərbi diyalog iclası başa çatıb. Kanal 13 xəbər verir ki, bu barədə Müdafiə Nazirliyinin saytında məlumat yayılıb. İclasda Azərbaycan ilə Türkiyə arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tip, hərbi təhsil, müdafiə sənayesi və digər sahələrdə ikitərəfli əməkdaşlığın hazırki vəziyyəti müzakirə edilib. Hərbi və müdafiə sənayesində inkişaf perspektivləri və əsas fəaliyyət istiqamətləri nəzərdən keçirilib. Görüşün sonunda iclasın yekunlarına dair Azərbaycan Respublikası Müdafiə Nazirliyi ilə Türkiyə Respublikası Baş Qərargah arasında protokol imzalanıb. Bu formatda növbəti görüşün 2022-ci ildə Türkiyənin Ankara şəhərində keçirilməsi planlaşdırılır.